ürək kökü. Səs qanadı, el gücü. Zərif sözdü, köyrək sözdü, incə söz. Bal dillərdə qaymaqlanar, ballanar. Lal dillərdə qısılandı küncə söz. Ovu quşun caynağından saldırar. Hökmü ilə çay dayanar, saldırar. Söz yıxanı tanrı çətin qaldırar. Şillə sözdü, yumruq sözdü, pəncə söz. Könül ovlar, qəlb ovsunlar, dil açar. Güllə keçməz qayalara, yol açar. Səpiləndə pardaqlanar, gül açar. Xam torpaqdır qoyulanda dincə söz. İlahidən gələn nurdu şuadı, tanrıların dilindəki duadı. Şəhər şəhər yaratmışıq bu adı. Təbriz sözdü, Dərbənd sözdü, Gəncə söz. Onsuz ömrün nə balı var, nə şanı. O qaynadır, qaynayanı, daşanı. Söz Allahın yer üzündə nişanı. Allah özü, məncə sözdür, məncə söz.